Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Şov bura çıxa bilərik buradan. Qapı arda açsa gedək. Açarımız da var. Yuxardan, yuxardan. Yuxardan niyə? Yuxardan hoppanırsan yerə. Aha. Düz deyirsən. Ya yox. Burad gözə görüm qapı var aşağıda. Hə, yoxdur. Adam balası kimi qapı var. Ə, var da dediyim kimi bura bağlıymış. Biz dərəyə düşdüyü yerin altında getdik ora. İndi açılır. Açılır, açılır. Oradan yuxarıdan düşsən pox olasın. Mən orada tullanacam. Hə, tullan, baxım sənə. Tullan, sən tullan. Sən də mənə basın. Tullan, tullan amıq, tullan. Ölsən, yəni konkret gəmiyə qayıtmalıyıq. Ölən şey deyilsən, gəl. Diribaş, ölən zibil deyilsən. Diribaş şeysən sən, gəl. Babat idi ama, babat tapmacaydı, ləzzet elədi. Bu nədir ana, uydu o, bu nədir, o. Əh, hara getdin, gəl qayıt buradan maşına bilək. Oğlum başı. Ən əsləcəsən, maraqsız gəldi. Gəl, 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 sonuncu iqluları açaq, sonra bunkere gedək. Bunkerdi mi, ya nə idi mi? Bunker nə, dala şey. Mən bunkerdə görmüşdüm. A, burada nə bunker, yoxsa yox, yoxsa başqa yerdir, neysə. Demə, dəriyə düşdün. Yox, alın, mən dəriyə düşdüm. Hə, dağın başına fırhansa. Gəl, tamam. Haradasın, hə? Minmişdim, ya düşdüm, hə. Yol göstər, amma xara getməliyik. Şurada, nə mənim. Bu tərəfdə olmağına, oranı bildim. Hə, düz sür, düz sür, düz sür. Sol, sol. Sol deyil, sağ idi məncə. Var orada, düzdü, şey vardı, düzdü, ona, tündü, hə, ora. Sol. Işıq yanır mı gör? Sür. Həddiyan da işıq yanır mı vəb şey? Ala, azam, ala, gözdə görüm, rol fırlayamıram. Haradasan? Gəl, məni də götür, amıq, hə, gəlmişik. Bir dənə şeylə də, sür apar bizi, şeyə. Lazımlı yerə. İqluların yanına. Görsən iqlum, iqlum. Sağda, sağa, sağa, sağa işıqlar yanır. Burada nə var? Hə, bu da. Getdik. Burası bu nədir bilər? Nə ha? Gəl, gəl, bura, gəl, gəl, bura, gəl, gəl. Girərik, girərik, gəl, iqluların hamısını keçəyə, əşyaları yığa. Burad, yeməyə heç deyim, yoxdur, acınanıram. Gəl, mən sağa verəcəm, kakos var. Ver, tez ol, ver. Ver. Gəl də bura, haradasan? Gəl, o... Haradasan, ölürəm, ver, sən mənə gəl. Allah, harada ölürsən? Bax, sağ lazım idi, gev hansısa bunkerin qabağına girirdin. Gəlməmişəm, bunkerin qabağına deyiləm. Burada, gəl bura. Gedib Amerikaya deyir bunkerin qabağına. Hə, hə. Al, bəs eləyir. Düş, gözdə görüm. Şoktan çıxardı, amma bəs eləmir təbii ki. Gəl. Al, bunu da ye. Yes. Məndə də yemək yoxdur, ona ümid eləyək ki, qulların içində yemək var. Burası da kartuşka soğanı çalacaqdır maksimum. Gəl. Olsun da, o da yeməkdir. Ona da bir şey. Deməli, buradan. Bura. Hoppa. Bunlar pis yaşamırlar, ha. Ha, buna bax, yenə. O, şəkillər, adam şəkilləri. Burad, burad. Nə açdım? Bayraq. Hoppa, özü qəşək bayraq, ha. Burad, alma, qətdiyən heç nə alma. Stəkan deyil, ya. Stəkandan əlavə boş qaf da var, ya, orada. Günümüzə də olardı, amma lazım deyilib, yoxdur. Yox da, gözdə görək qəpikləri daha faydalı şeyə xərcləmək olur, ya yox. Oh, yemək tapdım özümə, şükür. Və bişmiş kartof zad yox, belə babat yemək. Mən də bir də ondan tapdım, bardıq bişmiş kartof. Oh, babaş, bilyard var burada. Bluş, nə? Ay, maşallah, biz nə varmışıq, hala? Sən demə, bunlar ayda pis yaşamırlar. Abi, pis yaşamırlar da söz demə, buna bax. Biofuel refiner. Biofuel'ı düzəldən şey daha advanced versiyası.
Burad indi alim adamdılar da, başa düşürsən. Bunlar nə qayrı bunlar ha? Nəsə ürəyimdən bir səs deyir ki, buranın tokeni var, vending maşının tokeni. Ancaq bura aiddir. Mənim də ürəyimdə var əslində elə bir şey, prosta bilmirəm. Nəsə alaq səncə götürək. Neçə dənə tokenimiz var? Gəl hələ bir dənə nəsə 19 almaq. dənə. Oha. Gəl hələ bir dənə nəsə almaq ixtiyarı verək. Bu nədir? Stoldu nədir? Bu stuldu. Ha, çaşka. Çaşkanı ne indirəm? Mən bunu alam. Mən gül Dom istəyirəm. Mən sweet gül dom. istəyirəm. Pas pas. Şey xalça. Bax. Yere xalça. Qoyarmaq olmur ha bura. Bura yox da binaya. Nə yaxşı mən də ondan alaram. Aldım da Sən neyin gül. sen ondan 2 dənə? Şəkil götürüm, nə götürüm? Nəm şəkil götür. Gəmidə tənhaçılıq olur. Birdən baxırsan adam fokuslanır. Gül damla qəşəngdir, gül çiçəyi də qəşəngdir. Gül çiçək. Yaşıllıq olur. Yaxşı mən xoş istəmirəm. Qalsın 18 olsun deyir. Ey, bax da özün bilərsən. Gözü görüm ala yuxarılarda dəqiq heç nə qalmadı. Ha, ben malım. Nəhənə kimi şkafların üstün zat da yoxla gör. Ayağa gel. Şo, və o boyda itə tök qədər kabel yığmışdıq. Davamı yoxdur bunun da. Yaş var var. Yaşıl nədir görsən? Yaşıl taxta. Mənə də maraqlıdır da. Və bu iqullar çox maraqlıdır, niyə açılmır? Bəs kabel demədim toplamışıq. Ora getmir. Hala 5 tane kabelimiz qalıb ya artıq. 5'ti mi gözü görüm. 5 tane kabelimiz var ya artıq. Sonra buzu eritmek için neyimizsə var. Mesela maraqlı sual neyin buzu nerdəsən? Harda erdəsən? Nə tər erdəsən? Aşağı düşey taparıq. Onda gedək o qala var ey sən göstərdiyin gedək ora. Birinci de burada çan gerek daha. Hədə sən göstərdiyin Men, haraydı? men, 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 Hə men. bud burad da. Nə min? Men. Hə bud burad da nə min nə damıq? Lazım senden test satıram. Boş vaxt sərfi. Ala bu nədir? Yaşıl. Aha. Əli qaz lazımdır burad bura. Gir görüm Elə şey də ölsən. var. Gir görüm ölsən. Yo, zordur. Oy bile ha. Radiasiya. Ala mən də yandım çüçüt. Sən yanda durdum deyə mənə də dəydi. Gəl onda obrisan gedək, bəlkə obrisi təmizdir. O bir sansıdır ki. Mən bilirəm, gəl. Sür getdi yaxşı. Maraqlıdır. Ora nə armaq lazımdır görəsən. Nə vardı Evet. bax. Aha. Aha. Mən ölüm bura haradı? Gel, gel. Aa, yadıma bildim babaş. Atom elektrik stansiyasına çıxıb söndürmək lazımdır ki, bura açılsın. Radiasiyadır bu. Radiasiya yayılması üçün burada da var ondan. Rahat, burada da var ondan. Atom stansiyasına sür. Sen nereden baxmışsan bura belə bir çıxmasın? Düşdüm daş aşağı indi. Yox, hə, sen nereden bilsən o elə Sən öl olmaz. məntiq. Bak, özüm ölüm məntiq. Prosta bak, məntiqi fikirləşdim ki, o yuxarıda yekə o boyda şeyler yaşıl yanır. Deməli, böyük ihtimal oradan. Atom elektrik stansiyasındadır da, radiasiyarda olacaq. Yo, yaxşısan, yo, yaxşısan. Aba, deduksiya şey Sherlock Holmes'a baxmaqdan görsəm beynim Superman, Ha. Mega Mind Blade. Yol ama kabel orada lazım ola bilər baba bizə. Burası insanlar hanı? Niye gidip insanlar yine? Biz hara gedirik insan yoxdur. Biz yerde tapdıq da çıxanlar. O bizim komandamıza qoşuldu da. O sayılmır. O yeni karakter gətirmək istəyirlər. Düş görüm hep Aa, ya da. pis çırptı, ben pis çırptım. Pişo, giriş buralarda bir yerdə. Hətta düşdünsən mənə verdi rolu. Bir tane motosiklet burada. 2 dənə özdə. Hə sağ sol. Aa Selene buranın açarı. Buranın açarını götürdüyü şeyin içindən. İqludan. Observatoriyadan. Burada Ha, onun birinci yanında direkt buz erittik. erdi. Aysa bizim birinci buzu erittik. İkincisi bu. Deməli iqluları yaxşı keçdi. O observatoriyanı yaxşı keçdi əvvəlcədən. Yoxsa ya burada ilişik qalasıydıq. Sır bu. Oh dedim də dedim. Buna bax error var burada ekranda. Kabel çatışmır 100%. Tabii ki yani. Insert control rods. Ona da bak. Oh, çanta. Suit var burada. Abi de hazat şey. Değindim.
Gedirik təzən ora, gəl. Ə, mənim maraqlıdır, bu çox maraqlı hekayə danışır. Deyir gəl, ki, getdi ora təzən mən Sparovam, sərçəyəm. Kim bunu tapırsa bilsin ki, mən insanların xeyrinə işləyirdim həmişə. I was Selene'ye iki tane əməkdaşla bir yerdə göndərildim. Biri onlardan One of which I discovered was a mall by the investors. Biri sən demə investorlar tərəfindən saxta adamıymış. Köstəbəy Aysal. Had all been allowed to come to Selene, the knowledge is only getting involved. Have been one of those. Deyir bura bayquş adamın adıdır. Bura gəlsəydi Selene'ye yaşıl enerjinin sirrini monopolizasiya eləyəcəkdilər. Bütün dünyanın poxunu qarışdırıb qoyan insanlar tərəfindən. Gəl, yoldan oxu. Diyanə, ekranı açıb oxumuşam. Ala, gözdə, ala, şey. Suitlər limitliymiş, hara getsən sən? Brat, burada deyilir, sən aşağı niyə düşdün ki? Yuxarı qalxdın, e? Brat, burada laboratoriya var, onu eləmək lazımdır. Çantalar limitlidir, bax aşağısında. Çanta yox, paltar. Məncə paltar götürüb bayaqşı yerə getməliyik. Paltarın altına bax, sən ora çatana qədər heç şey olmayacaq. Çatdıramayacaq. Ha, düz deyirsən. Qutardı, düzdür. Qutardı və mən də susuzluqdan öləm. Yaxşı ki, su gətmişəm özümə. Ay, zibirəcəksin, heç nə yox deyim məndə. Bir dənə qarpız yersin. Verim qarpız. O da qənimətdir. Yox, varımdı su. Yox, bura mən hazırlıqlı gəlmişəm biraz. Bax, təzən geyin, birinci laboratoriya gedək. 1 2 gəl. 2 dənə laboratoriya, ikisində də elə belə olmalıyıq. Bəlkə ikimiz ayrı-ayrı gedəyim, motosikletlərlə. Door is locked from the other side. Hə, o yox, heç şey motosikletlə gedirik, bayaq gəldiyimiz yerə. Dəqiq. Məncə o deyil, brat. Məncə o da tez ol. Məncə o deyil. Gəl bura, bura gəlməliyik. Babaş, gəl bura, burdadır. Girdim. O bayaqçı yerlərin radiasiyası yox olacaq məncə buranı düzəltsək. Ümumiyyətlə, reaktoru düzəltsək, bütün hər yer düzələcək. Gündədir bura. RB, rubedium. Rubedium neçədir? Ala, kim ya da rubedium neçədir? Nə bilim, geri gidiyor. Əbdən əlini al, telefon baxdı, rubedium neçədir? Ömründə kim yoxmuş, həmə? Bak, kalsiyum 20-dir, ala divararda yazıb. Kalsiyum 20-dir. Xlor 17-dir. Bilir ki, boyuq ona görə. Tin 50-dir. Gözlə divararda yazılıb. Prometium 61. Aha, divarlara bax. Rubidium. 37. Ooo, 37'dir rubidium. Haha, qəşək. Klorin 17. Haradaydı 17? 37, brat. 37, vso. 23 saniye, 22 saniye, 21 saniye. Ne var ki bu? Qəpi tapdım. Hey. Görüş qaflar. 17'də qalmır axı bu. Ə, xlor 17-dir. Vsio, düzdür. Başqa harda var şey? Aparat. Solda var idi, gördün də onu. Ayda, hamısını eyni vaxtda yazmalıyıq, 37 saniyə ərzində. Şey, kostyum qutarır, gedək. Necə gedik ona? Şeydir, eyni vaxtda eləməliyik, orada deyəsən 3-4 dənə yer var. Kostyumu təzəliyək. Dum. Getdik. Ala! Mən qapına. Gözlə. Xlor 17-dir. Gözlə. Rubidium 37. Başqa harda ekran var? Harda görsən ekran? Ne burada. Yanımda. PM var. PM? PM deyəcəm sabı dəqiqə. PM var, sını var, ca var. PM 61. PM 61 hardadır? Harda. Soxdun? Yox. Necə soxursan ki? Yazda 61 yazılmır. 61 yaz. 61. Ha. Bir dənəsi də var. Ha. 17 yazdım buna. Xlora 17 yazmadın? Ayda, elə bilim sən yazmışsan. Yazmışdım. Düşür, saniyə ilə də. Hə də, hamısını eləməliyik. Bu nədir? Rubidium 37-dir. 61 şeydir, o birisidir. Başqa? Baxmadım ki mən başqa. Qutardı. Vsio, açdıq. Nə açdıq? 3 sənə imiş. Bəs nə açdıq? Vsio, gəl bura. Vsio da düzəltdik. Brat, burada şey var. Gəl bura. Çıx. Çıxdıq da şey lazım deyil, ora yox. Ay bilə, babaş çıxma. Haradasın, sən? Control rod götürdüm bir dənə. Brat, burada... Paltarı dəyişmədin, sən?
Yox, mən davam elədim irəli. Orada toksiklik qurtardı. Harda doğru? Aa, burada suit Hardan de girdin var. oraya? Ala, gel devam elə. Devam elə. Burada suit var. Hardan girdin oraya? Devam elədim. Prost açılan yere girdim. Ha, bu indi gördüm aslan yeri. Baba, sana Dur yaxşı orada. xəbərim var, pis xəbərim var. Yaxşı xəbər odur ki, burada suit var. Pis xəbər odur ki, babaş, burada həşəratlar var. Səni məni boydadı. Suitine girem. Valla jenerasiya olmuş ya. Mutasiya olmuş. Suitine girem. Mənim şey lazımdı. Yemek lazımdı bu dəqiqə. Her şartı bu dəqiqə yiyə bilirəm. Mənim için yaxşı olur. Heç bir fikrim yoxdur. Ama gel, Götür gel. Ondan yaptım bunları. oraya lazım değil, lazımsız şeylerdi. Başını bırak. Gel bura, bura getmeliyim babaş, gel bura. Control rod götürdüm. 3 tane onu götürmeliyim, birini götürdüm. Elini al silahı, getdik bura, gel Bu bura. durğanlığa bak ya. Suğundur atır deyir lazımsız şeyde. Suğunduru? Ha bak, onu bilmirdim. Neyse gel. Burada da suit. Tezden Burada da doldur. ekip aldım. Tezden suiti doldur. Doldurdum ha gel. Ay bile, həşəratların yanına çürük gel. Burada aşağı. Ha. Yukarı açılmır. Yox, həşəratların yanı dermiş gel. Gel gel gel, burada həşəratların yanı dermiş. Ay bile, Tamam. həşərat babaş kömeyle. Aşağı değil. Uydu ona diyor. Ha, elə de asan ölürmüş. Mən elə bildim pisio da yani. Pikap ile görü ne Bu ne verir? yiyeceği yala? Rob mit verdi. Allah et. Ay, arkanca iki tanesi. Oy balin. Üç dar ölürler. Gözde ala, gözde gözde. Deyəsən bağlayıram qazı ya, nəsə olur. Ha, bağla mən sağa koyuram. Açırsan. Açıram. Ha. Zor. Açtım. Gel. Sual. Düz. Suit var orada. Yox. Ha, təmiz havadsa deməli olacaq. Bu nədir? Control Kontroldaş rod. bir dənə. Qəşəy. Üçüncüsü lazımdı bizə. Cücü. Deyirəm də azaldı bax şey yaşıl. Zibil deyək də buna. Zibil azaldı. Bu nədir? Joystick. Gəl otur üstündə. Gözdə nə joystick? Joystick görəndə oturursan üstündə. Xıyarsan əsən. Qəpik. Nağardı namıq. Bağlama. Amıq. Ha, başa düşdüm bax. Her işığa bir dana, her şey düzdür. Yox, kapını Ha, açdım. qəşəng. Söndür. Nə Ey, tər gəl. söndürüm el. Yandırmısan, qəpik var. Bak, qəpikləri niyə qaçırdısan? Vsyo, sumka, indi gedirik şeylərin Evet. yanına. Evet. Sweet. Bastım lazeri. Ölsünler koy. Diyan, ala. Ay da, işimizi çətinləşdirdin, amıq. Qoy bir birinci gəzək, baxaq görək nə var, nə yox. Bəzə güzgülər də çoxdur. Çerez bütün Bırak otaq. tutmazsan. Ben cevabı bırak tutma. Yok. Ha, Ne? çerez bütün Ha. otaq şey eləməliyik. Getir bura. Gözdə, bu Sonra. növbəti buradır. Bir de burada var. Gözde yala, bu ne de? Gözde. Değiş onu ama bana Bu değmeyecek bile. bir şey. Gözde bunu. Aaaa! Bu Hatırlayalım. bile. Bel olmalıdır yani. Allah Diyan niye bel eliyor ki bu? Yavaş yavaş edirəm. Nağardın? Fırlama, düzüydü o, düzüydü o. Qaytar onu bayaq. Disko. Ha, ölürəm azdan. Mən də öləcəm bu dəqiqə, suyum da qurtarır. Mən deyirəm, gözlə. Şo, dəymə. Burada üstündən tullanmaq üçün bizə sağ olsunlar şey qoyublar. Prosta tam o deyil, tam o deyil, tam o deyil. Tam o deyil. Aha. Ha, değil. Gör, Dur, gör, sen gör. gel. Ama bence fırlamayacak o. Mən ölürüm, mən ölürüm, mən ölürüm. Ben de. Uf, uf, uf. Bu çok ahmak o şey oldu ha. Yok, söyle. Taptık, elde mi? Hiç değil, elde mi? Ha, taptık. Aha, özümü yandırdım hala. Yok, baba, o değil. Fırat da fırat, ben tarafı fırat. O değil.
Getmir de, sən tərəfə getmir de, məntiqin çatmır ki, baxmağa, ay bilə. Allah, epilasiya oldum bütün. O deyil, biz bu güzgüyle vurmalıyıq, bak bu güzgüyle. Bu güzgünü hardan fırlayırsan bilmirəm. Ümumiyyətlə, olur mu onu fırlamaq, o sohbet? Olmur, o statikdir. Onu vurma... Bildim, bildim. Arxaya var, aşağı güzgülər var. Ayda. Onu arxaya vur, onu arxaya elə. Bunu? Ha. Yox, o deyil, qarşısındakı gözlə. Ayda, bunu çaşdırmaq üçün qoydular belə. Buna bax. Qaç, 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 qaç. Deyirəm, da güzgülər var. Ayda, güzgüləri elə düzüblər ki. Gör, qarşıdakı güzgüyə dəyir. Yox. Biraz da çeyir. Sola, biraz da, hə, dəydi. Amma heç nə olmur. Olur, özün nəyi var? Olur, olur, olur. Gedir boşqasına. Ayda, qutarır, qutarır, qutarır suyud. Ayda, bu baba tapmaca olacaq, suyum da qutarır ki. Mən öldüm Murad üzü, yəqin ki. Daha yiyəcəyim ən axıncı nə var isə onu da yerim, qutardı. Yox, Murad, bax, güzgülər boşuna deyil. Ümumiyyətlə, yoxlamaq lazımdır, güzgülərə dəyəndə nə olur, nə effekt verir? Refleks verir. Refleks, effekt, refleks de o bildim, Lazımdır ümumiyyətlə onların bizə refleks verməyə, belə bir sual var. Mən onu deyirəm da. Mən də onu tapmağa çalışıram da. Mən elə gəlir ki... Aaa! Qaytar bir dənə. Qaytar bir dənə. Biz səhv eləyirik ki, kimiz... Aha! Biz səhv eləyirik ki, kimiz də eyni... Aydadır, yəni. Mən qaytar onu. Bura, bura, bura qaytar. Bura, bura, bura. Babaş, bura. Aysa, bura, bura, bura onu. Buna da mən durduğuma vur. Nasıl oldu? Vur görün buna. Mən qoy, mən fırlatdığıma vur bir dənə. Öpür, aaa. Biraz o tərəfə də, biraz sol apar. Aha. What? Aa, gördün baba. Bizdə biraz da gətək gözgə gəlsin. Aha, gəldi. Miko, Miko. Miko deysən ama... Baş qarışdı yatdı. Öldü ya, o da nedir? Nə tər sevindiksə, yəni sevincimizdən kostyumlar cırıldı. Gəl də, say dedim oradakı güz... Ah, qaytar! Fıra, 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 fıra! Biraz apar. Sevirdi onu da. Bunu fırlamalı ya. Bunluq deyil axı. Onu heç fırlamamış axı. Aha. Bunluq deyil. Bunluq deyil. Bunluq deyil, amma sən fırlamalısan. Bu ondan tam divara vurmalıdır bu. Aha. Şo. Gözü gözü. Şo, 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 gəl. Şo, sonuncu rodda tapdıq. Yemək tapdım burada. Gedirik. Brat, yeməyimiz var az da olsa. Anı yemək, ver. Gəl. Ver. Kartoşkamın birini sağa verirəm, gəl. İkisini hətta. Kartoşkam. Gəl bura, qayıt arxaya. Gəl yuxarı. Kontrol otağına gəldim. Fisio, sonuncu şey qoşuruq şeylər, rotları. Ala, kartof. Al, sağa kakos verim, iki dənə yaxşı. Qoyduğun rotları, bu da sonuncu rot. Yox, bir dənə. Bax, bir dənə. Ana, kartoşka verdin sənə. Verdim, yeri attım, hə. Suna qaracaq, ha? Reaktor açarı, haradaydı ala reaktor? Reaktor açarı haradaydı burada, ha? Alabilirim orada. Həb, burada, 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 burada. Deyil ki. Partlayacaq indi, bum. Yəqin partlasa daha məntiqlidir. Hə, gəl reaktor, ayda, manual gedir reaktora qoşmalıyıq, gəl. Gəl, brad, sonuncu səyahətimiz, gəl, burada qəpik qoyub kimsə. Hara gedin, hara gedin, yəmədim. Reaktor, reaktor yazısı olan qapıya gir. Gəl. Lazım deyil, gəl. Bəlkə də lazımdır, bəlkə də lazımdır, nə bilmirəm. Shift-i sıxmı... Aa, var da, burada yanda var imiş. Lazımdır deməli. Aha, gəyin həşəratlarla döyüş.
Gel çölə çıxart onları, vaxt şey eləməyək. Çəri, çəri, çəri. Şov, bu bir. Amıqlar. Amıqlar. Hey, incitmir ki bunlar demək olar. Gəl, yüngül varə kamar kimi. Mənim ıslahım qutardı. De sən öl. Mənim zanım, tamam, altı ölçümün. Tez ol, tez. Çəndəyəm. Ha, hat eliblər. Eləm tez, ıslahım yoxdur. Başın qalıb gəlləm. Var imiş, var imiş, var imiş, keyfələ. Məndə amma həqiqətən yoxdur, yəni. Nizədir. Elə mən də bıçaqla öldürdüm. Bıçağın vermiş sən demə. Ah, fisyon nizəm qutardı. Baltam var, bəni, qəpik də var burada. Uy, doğunu qurarlar. Babaş, sən nit. Məndə bir dənə ox var, dörd dənə, bir dənə yay var, dörd dənə oxla. Bildim, qutarmırlar axı, problem ondadır. Deməli, nəsə eləməliyik. Tez olsan yəndə, mən qoruyacam. Sən başın qat, Aysal, buradadırlar. Manual reaktorun, reaktorun girişinin içində gəlir. Onun dəlilləri, onun. Başlarını qat, başlarını qat, burada çoxlu fırlamalıyam. Gəl mən arxadan qoru türkün məsələ. Vəsü, deyəsən. Ya, yox. Aa, bir dənə də lazımdır, gəl mən qoru, gəl mən qoru. Gəl buradayım, burada, baba, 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 arxada. Əmi can deyirəm, öldürəm. Döz, biraz da döz, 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 biraz da döz. Brat, brat, öldürürlər, qoyma, babat. Babat, babat, babaş, babat, at. Getdik. Hara? Bilmirəm, hara, harası gedək. Aq, pantar. Babat, ideyam var, girisən bura. Salasan onları oraya. Paltarımı dəyişəmirəm, ya imkan vermədin ki. Murat, mən nə qarım ki? Aa, şey qutardı, ıslah qutardı. Yaxşıdır, Murat, qayıtmalıyıq, vəsə. Elədiyimizi elədik. Islahım qutardı. Al sən rob, al sən hincdi, klaslı, botdu, metal ingot nə də var? İki dənə metal ingot lazımdır, ya da ki, rob. Rob var lan. Wood'un iki dənə spear düzəltdim, ala. Ala. Burası zəifdir, amma gedək də yarı-yarı işimizə hələk. Lay, da yoxan et olma. Ha, ha, gedək, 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 orada nəsə qalıb aşağıda. Suyum qutardı, suyum qutardı, ölürəm. Al. Qarpız. Ha, qəşək. Çıxanda gerək su götürər deyə, heç nə yoxdur məndə day. Gəl. Son, ha, pso, bir dənə də ventilator açıldı, gəl, gəl mən qoru. Üç dənə imiş ventilator. Babaş gəl bura, mən fırlayıram burada, fırladığım yerdə gəl mən qoru. Yiyir məni, yiyir, babaş yiyirlər, diridir yiyirlər məni. Babaş ölləm, babaş ölləm. Asam. Ay blə. Babaş, mən öldüm sənə görə. Çöldə nə var elə? Bilmirəm nə var, amma gəl bura. Sən bilmirsən, amma mən gördüm nə var. Nə var sən canı? Aç qapını, sən canı qapını aç, sən canı qapını aç, öldüm. Elə bu balalıyırdı onları, hə? Böyük həşərat var elə, düz təxmin elədim. Gəl mən qoru, tez bu... Mən oynayamayacam bu oyunu, onu öldürəm mərəm mən. Mən böyük qulla başqa məsələ, bu başqa məsələ. Bırak, gedə reaktor açıq, gedə reaktor açıq sonuncunu. Gəl mənim arxamca. Gəl mənim arxamca, arxanda var. Gəl mənim arxamca, babaş. Gəl, qoyma bunlar mən yiyisin. Bak, buradayım, mən qoyma. Həf, şey yox, qutardı. Babaş, gəl. Demək ki, o qapının arxasındadır. Orada. Onunla döyüşəcəyik, baba, şey yoxdur. Döyüşməklə döyüşəcəyik, gəl bura, qapı açıldı yekə, gəl. Get, gəlirəm. Oradasın, e? Oxumu götürdüm, nəsə. Hə, bu da yekə qapı. Şuraya çıxdı ki. Çoxlu xəzinələr var. Yeni nəsə kəşf elədik. Nolarsa olsun. Elektrik shelter?
Tır. Ha, smelter. Oh! A, yaşayan adam. Aa, axırçı adam. Aa, qaqa şey axışıyor. Şey axışıyor. O bir səhər yani. Psycho'ya. Psycho Sənin kişi yoxşuyur. Mənə versiyonu. oxşamır. Psycho yoxşuyur. Yoxsa sənin kişi versiyonu var idi oyunda, onu deyirəm. Diyan o. Trans olmamışdan əvvəlki vəziyyətə oxşuyor. Thanks for Ha. wake up me. Temam tutmadım ama ne. Diyan. Şo öyle buydu. Brat yemeğim mi var? Var. Bende yoktu da yani ikisi de Var var. sıfıra Ama yakınlaşır. susuzluk artırır. Ama susuzluk artırır biliyorsun. Aa yeni player açtık Shogo. Şöyle hıyardan ötürü. Ne? Hıyardan What? ötürü. Beni de buharlanır la bu. Öyle bir ah Gel gel öldü. gittik gel kaydak. Rezimde değil de o. Ölsün. Gel. Temizlendi ki buralar. Ha kontrol room'a kayıtmalıyız gel. Görüm o Yekə həşərat şeyhaları. yerində deyil elə, bax gör. Bakın yo yaxdı. Oo, Burada, buradaydı. Burada. yoxdur. Ha, buradaydı. Gelir iki yukarıda bize salam verir. Gel. Gedək. Mənə bu dəqiqə at susuzluqluq şey vuracaq, salam verəcək. Acı həll eləmək olur. Dayanma o qədər it ölürsün. Öldürmüşəm. Su lazım təcili. Konkret. Mən dibindeyim. Arada dedik. Aa, şu her yeri açtık şeyini. Sen de. Burada girmiştir. Zehrini Burada açtık. girmiştir o. Gel gel gel, Ha. zehrini açtık. Laboratuvar 2 var. Ora girmedi bəs. Yer altı iki tane yer açtık. Ora girmeliyiz. Oradan girdi öbürsü. Laboratuvar ya yarıydı. Girmiriz Yo yo laboratuvar. yo, ora girdik de. Birinden girdi öbürsünden çıktık. Gel apar beni gəmiyə. Gedirik gəmiyə. Reaktora girdim bak. Düz reaktora Yo yo girdim. Gel. gəmiyə bırak gəmiyə gəmiyə. Çünkü yemeğim içmeyim yok heç neyim yok. Mən ölürüm bu dəqiqə. Ayda o kadar daş gitmeli ya biz. Uy bu Bunu ya. atsan bence orada devam edebilir bilər ya o daşı bundan. Mən önce başım fırlandı Yok susuzluqdan. sudan keçdi axı. Ba burada ay sağ ol qəşəng. Sudan keçənə qədər də azından. Ba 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 qabağa get. Sol tar sağ tərəfdədir bak. Qabağa yaxarsınlar. Burada da bir yer olsaydı onu sudan Davay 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 kullanmalı. razgondan razgondan belki getmək olar. Şu Bak acam kişi burada susuzum. değil diye deyirsən. Ben de susuzam. Buradı burad buradı. Bak görsen buradan keçemedin dedim gel bu tarafa gidelim. Şeydi. Ölürüm tez ol. Düş. Ben de öldüm dayıcı. Demek ki burada öldük. Gəminin yanında ölməyimiz yaxşıdır əslində. Resurslarımız xarab olacaq. İtəcək hamısı 30%. Çoxdur resmiyə. Resim çoxdur. Mənim də çoxdur. Heç nə yox da. Bir Allah'ın əmrim. Susuzluğum sıfır. Duzlu su içsen de hiç de olmur ha. Duzlu su içende ölürsem. Duzlu su içende susuzluğun azalır əksinə. Mən Ya bir üzürəm. səhv yeri gedirik. Uğraş da bir səhv yeri gedirik. Mənzə deyil. Quru parçası var idi. Yoxdur quru parçası görmürəm. Keçmişik. Arxada qaldı. Abi de gördüm gördüm. Harda? Bir de qabaqda. Mən bilmirəm. Mən... Gəmini yox ha quru parçasında. Hələ nə qədər gezəcəyik. Kişi ol ölmə, kişi ol ölmə, kişi ol ölmə. Babat öləcəyi ama. Babat Bir yerdə de ona öləcəyi. satsam o vaxt gəlib səni sağaldardım. Kişi ol ölmə, kişi ol ölməz, arvad ol ölməz. Mən Gəmimi görərdim sonra da. gəmi, məncə orada quşlar uçur başında, məncə o tərəfdir gəmi. Görürsən oraya. Bilmiyorum, qabaqda iki dənə quş fırlanır, cüt. Gəmin görürəm deyəsən. Görürsən Allah, zoom. Ha, ben de gördüm. Gəmimi gördüm. Ay da çok. Mən Gəminin bilmirəm. üstünde ölürsən de təsəvvür et. Brat olsun. Kimizden bir ayaq üstü olmalıdır ki şey olaq. O birisini kaldırsın. Yoxsa 30% Ben resurs gelir. inanmıram. Ben de inanmıram ya ayaq üstü kalabilirim. Ay da. İki butulka su aparmıştım. Aha ekran qızarır mende. Mende ekran qızarır ki fisiyo brat. Son saniyelerinde. Ekran qızarmış Sen sende. kişiliğin. İndi kızardı. Sen kişiliğin ya. Cemini de Bak gördüm. son moment. A, can gedir. Ay da can gedir. Öldüm ben.
Aa, məndə də can gedir. Amma belə getsə mən çatacağam. Pişo, mən Canım öldüm. çox. Mən öldüm. Gəl mənə apar, brat. Akula dişləmə, akula, sən kişiliyin dişləmə. Aha, su, su. Suya çatamıyorum, geminin içinde ne yapacağım? Öldün. Geminin içinde. Yok, yok, cüzdan. Su iç, tez su iç. İçtim, içtim. İçtim. Oy bu ne? Böyle su içmem için. Gözle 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 gelirim gelirim. Eşeğinden de yemeğimi yiyeyim. Çünkü yemeği de şey oldu. Oy bu ne? Kayf. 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 Gıl. Allah Gıl. hakkı gıl. Bilsen ne olurdu? Geminin suya en uzak yerinde yaranmıştım. Geldim. Geminin suya en uzak yerinde de ölmeliydim de aslında suya çatmamaktan. Çattı la. Uy böyle akula da bir yan götümden işte cındır sağ olsun. Buster ile de elə bil. Ay Gıl. böyle. Bu Allah hakkı gıl. Ay esirin böyle. gılıydı yani. Böyle bir şey görülmemişti yani. Oy Sen bu bölümün kahramanısın. Çıkan kim ona bak halça koydum geri. Ah, halal Böyle. olsun. Sen ölsene halal olsun. Ay böyle. Necə çok valla. Can yaxşıydı ona göre. Can Bak. yaxşıydı, məndə az idi can. Ona görə məndə çatmadı. Ama reset getirdim ikinin ha. Ve burada kokteyl stansiyası düzeltmiyor olur. Kokteyl Biofil, düzelten yer. biofil. Biofil, miofil. Uf, ne babatıydı ama. Peçat oldu ya. Derini de hara koyayım, derini, derini. Düz harası koy, save ile yat, devam edeceği çok epic moment, çok babat yedir ha yani. Yeka tarakanla dövüşeceği palibomu. O hiç olmadı ya. O hiç könlümüz olmadı. Bir en bandırdı. Gözde ben kokteyl düzelden istiyorum. Bakalım neler düzeldi sen onu. Kokteyl düzelden. Yok bu değil. Bu avtomatik doğu ime şeydi. Bu tür Oh. bateri. Purifier. Smelter. Aa, elektrik smelter var. Elektrik ne işleyir? Xiyarsız əsas. Biofuel refiner. Advanced. Pipe'ı bildim ha yaxşı. Yekə şkafı düzeltmemişim hələ ki. Yani Allah kokteyl düzeldən. Hani mən kokteyl düzeldən istəyirəm. Hə tane kokteyl düzeldən. Brat gələn bölüm kokteyl düzeldirik. Cooking te... Aa, necə əfsane oldu da. Sən öl. Bunu biz doldurup getmemişti ki, yoksa sen mi indi boşalttın? İndi mən boşaltdım, qoydum şkafa.